Fransanın 120 tanınmış siyasilisi və sənətçisi birgə müraciət imzalayaraq Fransalılarla yanaşı dünya birliyini Ermənistanla Dağlıq Qarabağın müdafiəsinə qalxmağa çağıryıb. Bununla bağlı Azərbaycan ziyalıları və mədəniyyət işçiləri də öz fikirlərini bildiriblər. Onlar bu müraciətin Azərbaycan əleyhinə yönəldiyini və utanc verici olduğunu bildiriblər. Əməkdar artist Məläk Abbaszadə bildirir ki, bu müraciətin imzalanmasında erməni lobisinin təsiri danılmazdı. Məsələn, mədəniyyətdən danışırlar. Bu məktubda onlar yəni yazıblar ki, biz onların tərəfində çünki onlar dede-babalarının tarixini, ənənələrini qorumaq istəyirdilər o ə, topraqlarda. Hansı ənənələrdən və ə, mədəniyyətdən gedə bilər söz ki, bu insanlar indi Kəlbəcərdən çıxıb evləri ə, Məfəli yillər, meşələri yandırırlar. Yəni təbiiyətə sayğısı olmayan insanlar hansı təbiiyyətdən, hansı mədəniyyətdən danışa bilər? Ayrıcı o onların torpaqlarıdsa, öz torpaqlarını necə bələdəyərana bilərlər? Mələk Abbaszadə bildirir ki, bu onların Erməni pərs mövqeyini dünyaya eşitmək məqsədi daşıyır. Ümumi olaraq millətə aqressiv danısaq bu böyük bir yanlışlıq olar. Çünki biz çox müdrüq bir халqıq, biz çox mədəni bir халqıq və biz Yavaş yavaş müeyyen işler görerek dediğim kimi yani gerçeği, tabiat, gerçeği seslendirerek, faktlarla onu testiklendirerek yavaş yavaş yani bu informasyon muharebe, muharebemizi devam elemeliyiz.